Biz həm qadın fotoqrafları bir-biri ilə tanış eləyirik, həm cəmiyyətə təqdim eləyirik, həm də onların yaratdığı işləri, əsərləri satışa çıxardırıq. Və satışdan əldə edilən bütün gəlir bölünür, komissiya olaraq fotoqrafa ödənilir və əksər hissəsi isə Təmiz Dünya İctimai Birliyinə iadə ediləcək. Starə İbrahimbəylinin təmsil etdiyi Var Yox Az komandası Bakıda Qadınlar Fotoqrafiyada adlı foto sərgi keçirib. 21 yerli qadın fotoqrafın iştirak etdiyi sərgidə məqsəd incəsənətdə və gündəlik həyatda gender əsaslı problemlərə diqqət yönətmək idi. Sərgidə nümayiş etdirilən fotoların bir qismi müxtəlif qadın portretləridir. Təşkilatçılar bildirirlər ki, buradakı fotoqraflar fərqli həyat tərzləri olan qadınların öz kimliyini azad yaşamaq arzusunu ifadə etməyə çalışıblar. Anasının portreti ilə sərgidə iştirak edən Aynur Kazımova fotoda qadın olmağın müxtəlifliyinə diqqət çəkmək istədiyini deyir. Sərgidə iştirak edən foto mənim anama aiddir. Biz yəni mən dəfələrlə anamın fotosunu çəkmişəm və əslində anam burada yəni sadəcə özü haqqında deyil, yəni bütün Azərbaycan qadınlarını, demək olar ki, əksəriyyətini təmsil edir. Burada simvol kimidir. Fədakar Azərbaycan qadınlarının yəni öz arzularından vazgeçməsi, uşaqlarına qayğısına qalması ilə bağlıdır. Həvəskar fotoqraf Ləman İmanova isə sərgidə Beyaz Kölgə adını verdiyi foto ilə iştirak edib. Foto ağ-qara fonda olacaqdır və fotoda fərqlənən, yəni çox az sayda tonlara görə mən Beyaz Kölgə adını vermişəm. Çox az sayda beyaz tonlara görə daha doğrusu. Xanım çəkməkdə məqsədim də mənə köhnə Yeşilçam filmlərinin aktrisalarını anımsatması idi. Üzücüləri bənziyirdi və mən də onu modelim olaraq seçdim. Türkan Bəşir, Amerikanın səsi üçün.